Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Moskva, Yerevan və Bakı arasında Qarabağla bağlı üç tərəfli sazişin icrasını əngəlləməyə çalışan şəxslər başa düşməlidirlər ki, bu sənədə alternativ müharibədir. Yeni Sabah az Yanovosti'ye istinadən xəbər verir ki, bunu Prezident Vladimir Putin Qarabağa Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı müşavirə də deyib. O qeyd edib ki, Allah eləməsin, əgər belə bir şey baş versə, müharibədə ölənlərin qanı həmin adamların əlində qalacaq. Hər kəs bunu dərk etməli və öz-özünə bununla bağlı hesabat verməlidir. Hər iki tərəflə indiki halda Azərbaycan tərəfi ilə əlaqə yaratmaq lazımdır ki, azad olunan rayonlarda vəziyyət sabit olsun və hər iki millətdən olan insanların məişət zəminində heç bir münaqişə olmadan birgə yaşaması üçün şərait yaratsın. Yeni Sabah az xəbər verir ki, bunu Prezident Vladimir Putin Qarabağa Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı keçirdiyi müşavirədə deyib. Əlbəttə ki, bu sözün tam mənasında Azərbaycan tərəfinin məsuliyyətidir. Amma mən Azərbaycan Prezidentinin əhval-ruhiyyəsini bilirəm, o gələcək işlərin təşkilinə məhz bu şəkildə və bu baxımdan yanaşır, deyə Putin əlavə edib. Rusiya Prezidenti vurğulayıb ki, baş verənlər barədə məlumat əldə etmək və bu məlumatların həm Ermənistan, həm də Azərbaycan tərəfi ilə vaxtında mübadiləsini aparmaq üçün birinci mərhələdə Rusiya sülh məramlılarının da hər iki tərəflə təmas qurması lazımdır. Rusiyalı lider Azərbaycan Prezidenti İlham Əliyevin Dağlıq Qarabağda həm azərbaycanlılar, həm də ermənilər üçün abidələrə və müqəddəs abidələrə maneəsiz girişin təmin ediləcəyinə söz verdiyini də xatırladıb, o həm də tarixi, mədəni və dini irsin obyektlərinə aiddir. Mən İlham Heydər oğlu ilə danışdım, o da ona əsaslanır ki, Azərbaycan hakimiyyəti hər şeyi nəzarətə götürəcək, bu dini obyektlərə həm Ermənistan, həm də təbii ki, Azərbaycan nümayəndələrinin çıxışını təmin edəcək. Rusiya sərhədçiləri erməni tərəfinin istəyi ilə Ermənistan və Azərbaycan sərhədinə əlavə qüvvələr yerləşdirəcək. Yeni Sabah az Yanovosti agentliyinə istinadən xəbər verir ki, bu sözləri Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov deyib. Aleksandr Bortnikovun sözlərinə görə əlavə olaraq 188 hərbi qulluqçu və zəruri sayda texnika ayrılıb. Bununla bağlı Azərbaycan tərəfi də məlumatlandırılıb. Ermənistan və Azərbaycanın xüsusi xidmət orqanları ilə həmçinin sərhəd qurumları arasında qarşılıqlı fəaliyyət baxımından zəruri tədbirlər görülüb, 24 saat məlumat mübadiləsi aparılır, deyə Aleksandr Bortnikov bildirib. Rusiya Prezidenti Vladimir Putin Azərbaycanlı həmkarı İlham Əliyevin həm azərbaycanlılar, həm də ermənilər üçün Dağlıq Qarabağdakı abidələrə və ziyarətgahlara maneəsiz girişi təmin edəcəyinə söz verdiyini bildirib. Bu barədə RIA Novosti məlumat yayıb. Eyni şey həmçinin tarixi, mədəni, dini irs obyektlərinə də aiddir. Mən İlham Əliyevlə danışmışam, o da Azərbaycan hökumətinin hər şeyi nəzarətə alacağı və bu dini obyektlərə erməni və Azərbaycan tərəfinin nümayəndələrinin girişinin təmin ediləcəyi mövqeyindən çıxış edir, deyə Putin bildirib. Rusiya lideri həmçinin Dağlıq Qarabağdakı sülh məramlı əməliyyata həsr olunmuş iclasda çıxışı zamanı bu əməliyyata rəhbərlik edən general-leytenant Rüstəm Muradova da müraciət edib. Onlardan biri ən qədim xristiyan monastırlarından biri sizin nəzarət zonanızdadır. Burada da həm ermənilərə, həm də azərbaycanlılara giriş təmin etmək lazımdır. Azərbaycanda da xristiyanlar var və bu da qədim xristiyan kilsələrindən biridir. Bütün bunlar nəzərə alınmalı və lazımi iş rejimi hər iki tərəflə təmas şəraitində qurulmalıdır. Rusiya və Türkiyə Dağlıq Qarabağda atəşkəsə nəzarətə dair birgə monitoring mərkəzinin yaradılacağı yerlə bağlı razılaşdırmanı başa çatdırırlar. Bakıvs AP-yə istinadən xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Şoygu Rusiya Prezidenti Vladimir Putinin rəhbərliyi ilə Dağlıq Qarabağdakı Rusiya humanitar missiyası ilə bağlı keçirilən müşavirədə bildirib.
Azərbaycan ərazisində atəşkəsə nəzarət və bütün hərbi əməliyyatlara nəzarətlə bağlı birgə Rusiya-Türkiyə mərkəzinin yaradılması haqqında memorandumun həyata keçirilməsi çərçivəsində Türkiyə tərəfi ilə mərkəzin yeri və icra edəcəyi vəzifələrin razılaşdırılması başa çatır, deyə Rusiya Müdafiə Naziri vurğulayıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Bakı ofisi hərbi əsirlər Amin Musayev və Bayram Kərimov barədə hər hansı bir informasiya təqdim etməkdən imtina edib. Nümayəndəliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova oxu az açıqlamasında hərbi əsirlərin yerləri barədə heç nə deyə bilməyəcəyini bildirib. Onun sözlərinə görə sözü gedən şəxslərlə bağlı bütün informasiya yalnız onların ailə üzvlərinə veriləcək. Xatırladaq ki, noyabrın 12-sində Anna Nefs YouTube kanalında Azərbaycanlı əsirə Rus jurnalisti tərəfindən tibbi yardımın göstərilməsi ilə bağlı video paylaşılıb. Həmin video erməni tərəfinin humanizm nümunəsi kimi qələmə verilsə də, sonradan ermənilərin hərbçimizə işgəncə verməsinə dair video da ortaya çıxıb. Azərbaycan Respublikası Ali Məhkəməsi sədrinin müavini Çingiz Əskərov əsir düşən hərbçilərimizlə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət ünvanlayıb. Cəbrayıla Bayraqsancan igidimiz, müqəddəs arzusuna qovuşan qəhrəmanımız baş leytenantın şəhadətə qovuşmasından 40 gün ötür. Big As Son Xəbər Aza xəbər verir ki, Naxçıvanın Babək rayonu Şəkərabad kəndindən olan şəhidimiz Heydər Əliyev adına hərbi liseyin məzunu Allahyar Telmanlıdır. Qeyd edək ki, müqəddəs torpaqlarımıza Bayraqsancan əsgərlərimizin kimliyi hər kəsin marağındadır.